Azərbaycan Dövlət İqtisad Universitetində professor müəllim heyətinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində daha bir addım atılıb. Universitetdən publikaza verilən məlumata görə Azərbaycan Dövlət İqtisad Universitetinin Elmi Şurası professor müəllim heyətinin sosial rifahının yüksəldilməsi, maddi durumunun yaxşılaşdırılması məqsədi ilə saat hesabı qaydada aparılan dərslərə görə ödəniş məbləğinin 3 dəfəyə dək artırılması barədə qərar qəbul edib. Qərara əsasən Azərbaycan Dövlət İqtisad Universitetinin professor və ya elmlər doktoru üçün saat hesabı qaydada aparılan dərslərə görə ödəniş məbləği 1 saatı 10 manat, dosent və ya fəlsəfə doktoru üçün 8 manat, elmi dərəcəsi, elmi adı olmayanlar üçün isə 6 manat müəyyən olunub. Qərar növbəti tədris ilindən qüvvəyə minəcək. Xatırladaq ki, 2015-ci ildən Azərbaycan Dövlət İqtisad Universitetində pedaqoji heyətin motivasiyasını təmin etmək və müəllimlər arasında sağlam rəqabət mühitini gücləndirmək məqsədi ilə differensial əmək haqqı sistemi tətbiq olunur.